sağ ol. Burada dayandır. Aşağıda ayrıca yaşıl yanacaq bizim üçün. Yaşıl sağa. O yaşıl yananda biz sağa gedəcəyik. Bak, qarşıda qabaqda görsən yol var. Oradan geriyə dönüş eləyənlər əsas yaşıldadır. Onlara yol verməliyik, yaxşı. Yandı. Davam. Onlara yol verməliyik. Yol ver. Sür. O göz siqnal verir, çünki bilmir o. Sür. Siqnal verən qaydadan xəbəri yoxdur.